Paytaxtımızın ən böyük konsert salonu Heydər Əliyev Sarayı musiqi sevərləri fevralın 12-si Fire of Georgia, yəni Gürcüstanın Alovo adlı mahnı və rəqs ansamblının konsertinə dəvət edir. Fevralın 12-si saat 20:00-da Heydər Əliyev Sarayında Gürcüstanın Kral Milli Baletinin rəqqaslarının ifasında Gürcüstan Alovo adlı möhtəşəm şov proqram nümayiş olunacaq. Qafqaz ritmləri, dinamik və heyrətamiz bacarıqla təqdim edilən hərəkətlər, temperamentli ifa, bütün bunlar Gürcüstan Alovo rəqs şovusunun adını tam mənada əks etdirir. Xəncər və qılınclarla ekskluziv rəqs nömrələri hər bir tamaşaçı üçün unudulmaz anlar yaşadacaq. Profesional xoreografi quruluşa malik rəqslər və kompozisiyalar, rəngarəng milli geyimlər sanki sizə çox əsrlik Gürcüstana unudulmaz səyahətə çıxmağa kömək edəcək.